İsrail yüksək texnologiyalar sahəsində Azərbaycanla əməkdaşlıqda böyük potensial görür. Bunu İsrailin Azərbaycandakı səfiri George Dick deyib. Azərbaycan investisiya şirkəti ilə İsrailin aparıcı qlobal crowdfunding platforması olan OrCrow şirkəti arasında imzalanmış investisiya sazişi ilkdir. İdeya ondan ibarətdir ki, Azərbaycan İsraildə yüksək texnologiya şirkətlərinə sərmayə qoyacaq və bu Azərbaycan iqtisadiyyatına böyük töhfə verəcək. Səfirin sözlərinə görə Azərbaycanın İqtisadiyyat Nazirliyi və Azərbaycan İnvestisiya Şirkətinin təşəbbüsü ilə həyata keçirilən bu innovativ layihə iki ölkə arasında əməkdaşlığın genişləndirilməsinə və texnologiya şirkətlərinə investisiyaların stimullaşdırılmasına kömək edəcək.